Azərbaycan, Bakı, beynəlxalq tədbirlər, turistlər, şəhər sakinləri və bir çox digər məqamlar bugünkü mövzumuzun ayrı-ayrı parçalarıdır. Onları birləşdirib ölkədəki sabitlikdən danışacağıq. Sabitliyin və stabilliyin təmin edilməsi üçün əsas vasitələrdən biri diplomatiyadır. Azərbaycanın üzərinə qara kampaniyaların aparılmaması üçün biz daha da dözümlü olmalı və qonaqlara qonaqpərvərliyimizi göstərməliyik. Bütün ölkələr özlərini bütün dünyaya bu şəkildə idman və mədəniyyətlə təqdim edirlər. Bu adamlara turist kimi yox, dost kimi, yaxın bir adam kimi qarşılamaq lazımdır. Və məqsəd nədir? Məsələ odur ki, bunlar gedib qayıtsınlar. Ölkəmizin sabitliyi və təhlükəsizliyi bütün dünya ölkələrinə bir nümunədir. Onlar bura turist olaraq gəldiyinə görə ən azından bizim dövlətinin, bizim ölkənin mədəniyyətindən tanış olub sonra gəlməlidirlər. Gənclərin səsinə sən də qoşul. Müzakirə et, rəy bildir, nəticə çıxart. Çünki sən də gəncsən.